Sonra geldi Səcdiyə geldi, Səcdədə. Səcdədə də biz alnımızı yerə qoyub qaldırırıq. Qoyub qaldı. Məsəl üçün deyirəm, indi biz deyəm, bax başqa da göyü qədər görmüşük. Eyni toyuq dənləyən kimi. Bir saniyə içində qoyur qaldırır. Amma Səcdədə də Səcdə anı var ki, o alnı ki yerə qoyuldu. Və orada da bir onu 10 saniyə, 15 saniyə gözlədin. O gözləmə müddətində başa yaxşı qan gəlir. Həmin müddətdə başa yaxşı zəngin qan gəlir. Və qalxandan sonra oturdun ki, qalxdın, oturdun. O oturma anında da bir balacana gözləmək lazım. Heç olmasa bir Subhanallah bir dərin bu bir sözünü deyib qutarana qədər gözləmək lazımdır. O anda təzədən qan geri qayıdır. Və bir də səndən səcdə eləyirik, yenə o qan gəlir və bir də qayıdır. Yəni götürəndə bütün namazı sünnətləri ilə birlikdə hamısını hesablayanda 80 dəfə insanın beyni yuyulur. Ona deyilir beyin yuyulmaz. O hər gün 80 dəfə yuyulan beyində beyin xəstəliyi əmələ gələr. Mümkün deyil əmələ gəlsin. Bu bilirsiniz nə zaman əmələ gələ bilər? Bu insanlar hansı insanlarda əmələ gələ bilər? Onun genetikasında nəsə bir problem, genetik strukturunda bir nəsə var ki, məsəl üçün olur da, məsələn, gözün ən sağlam qidalı insanlarda da belə xərçəng əmələ gəlir. Bu nadir hallarda olur. Ancaq ümumən götürəndə bu insanlarda beyin xəstəlikləri olmur.